Ağlım kəsəndən İranın güclü dövlət olduğunu bilirəm. En azından ona görə ki 30 milyondan çox Azərbaycanlı muxtariyyətsiz əsarətdə saxlaya bilir, sanksiyalara rəğmən ayaqda qalır. Bəşər Əsəd Suriyasını Rusiya ilə bölüşdürür. İraqın Səddam Hüseynindən sonraki hökumətləri Xamneyi yönümlü olub. Fars körfəzində əsas söz sahiblərindəndir. Okeanların o tayına ultimatumlar ünvanlayır, amma 1979-cu ildə yenilenen quruluş köhnəlib və İsrail qara bulud kimi İranın başını üstünə alıb. Bəli, ABŞ-nin tələb və dəstəyi danılmaz, yoxsa yaxın şərqə sülh gətirmək istəyən ölkə atəşkəsi pozan İsraillə münasibətləri pozardı. Fələstin, Livan, Yəmən. İsrailin vaxtaşırı aviazərbələr endirdiyi ölkələrin siyahısına İranda da əlavə olunub. Yəni Yahudilər Xamneyinin raketlərindən qorxmur. 12 günlük savaşda İranın tərəddüdü, hücum potensialı sınanıb və Sepah Qüdsün qorxulu yuxusu deyil. Həmas, Hizbullah və Husiləri niyə qeyd etdim? Yəni Fələstin, Livan, Yəmən. Bununla İsrail və ABŞ-nin məqsədi ortaya qoyulur. Belə ki, sonsuza qədər bu qruplaşmaların idarə etdiyi ölkələrə hücum etməkdənsə onları yaradan İranı sıradan çıxarmaq lazımdır. Məncə gərginliyin mahiyyəti bu qədər sadədir və Xamneyi öləndən sonra Qərbin işi asanlaşıb. İran isə Xamneyiyə yas tutur.